Bir neçə gün bundan əvvəl Fransanın Figaro qəzetinin Azərbaycan prezidenti İlham Əliyevin Dağlıq Qarabağ münaqişəsi haqqındakı müsahibəsini dərc etdikdən sonra Fransa Milli Assambleyasının deputatı, Fransa-Azərbaycan dostluğu qrupunun vitse prezidenti Jérôme Lombert də bu müsahibəni sosial şəbəkədə paylaşıb. Deputat paylaşımında Fransanın mövqeyini beynəlxalq hüququ və BMT Təhlükəsizlik Şurasının müvafiq qətnamələrini qəti şəkildə dəstəkləməkdən ibarət olmalıdır ifadəsi isə sözü gedən ölkədə yaşayan erməniləri qıcıqlandırıb. 63 yaşlı Fransız milletvekili Fransa hükümetinin mövqeyini əks etdirən fikirlər ortaya qoysa da ölüm təhdidi ilə qarşılaşdığını bildirir. Hətta Fransada yaşayan ermənilər onu asala ilə hədəliyiblər. Ölkəmin mövqeyi Ermənistan silahlı qüvvələrinin Azərbaycanın 30 ildir işğal altında olan torpaqlarından çıxarılmasını tələb edən qətnamələri dəstəkləməkdir. Ölkəmin mövqeyi dəyişməzdir və mən bunu dəstəkləyirəm. Bu təhdidlər bizim mövqeyimizi dəyişməyəcək. Eyni zamanda bu təhdidlər göstərir ki, bəzi ekstremist ermənilər sülh, ədalət və Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının qətnamələrinin icra olunması tərəfdarı deyillər. Millət vəkili deyir ki, bütün bu təhdidlərə baxmayaraq parlamentdəki missiyasını yerinə yetirməyə, ölkəsinin məsələ ilə bağlı mövqeyini müdafiə etməyə davam edəcək. Bura Fransadır. Burada erməni mənşəli fransızlar yaşasalar belə, ölkəmizin 30 il əvvəl imza atdığı mövqeyə təzyiq göstərmək düzgün deyil. Bu təzyiq indi də var. Amma mənim kimi eyni fikirdə olanlara sanki Fransanın mövqeyinə əks gedirik kimi çıxışlar etmək və təhdidlər sərgiləmək qəbul edilməzdir. Mən bir çox qərb ölkəsinin Azərbaycana təzyiqini də başa düşə bilmirəm. Axı Azərbaycan 30 il qabaq ən ali qurum olan Birləşmiş Millətlər Təşkilatının qəbul etdiyi qətnamələrə uyğun hərəkət edir. Fransalı deputat Fransanın TF1 telekanalının jurnalisti Liseron Budulun da Azərbaycanla bağlı reportajına görə təzyiqlə üzləşdiyini xatırladıb. Jérôme Lambert deyir ki, Fransa kimi mətbuat və söz azadlığının qorunduğu bir ölkədə belə təhdidlər qəti şəkildə qınanılmalıdır. Aytən Əhmədova, ATV Xəbər.